Sumqayıt və Mingəçevir şəhərlərinin oxşar xüsusiyyətlərini müəyyən edin. İlk növbədə onu deyək ki, Sumqayıt və Mingəçevir şəhərləri ölkənin respublika tabeli şəhərlərindən olub. Əsasən bir çox sənaye əhəmiyyətli, belə deyək də, şəhərlər sayılır və eyni zamanda bir çox respublika əhəmiyyətli sənaye obyektləri var bu şəhərlərdə. Bir ilk növbədə oxşar xüsusiyyətləri təyin etməyə çalışaq bəndlərimizdə. Mineral su doldurma müəssisələri fəaliyyət göstərir. Ümumiyyətlə, mineral su doldurma müəssisələri daha çox mineral sular zəngin olan rayonlarımız və ərazilərdə yayılır ki, və bu Sumqayıt və Mingəçevirə aid deyil. Digər bəndə baxıram, yüngül və yeni sənaye müəssisələri mövcud. Bəli, Azərbaycan demək olar ki, bütün əksər şəhər və rayonlarında yüngül və yeni sənaye müəssisələri fəaliyyət göstərə bilər və bu iki doğru bənddir. Elektroenergetika sahəsi mövcuddur. Bəli, Azərbaycan ərazisində elektrik enerjisinin istehsalına görə seçilən şəhərlərin içərisindən həm Sumqayıt, həm də Mingəçevir şəhərlərinin adını çəkmək olar. Və sənaye parkı mövcuddur. Bəli, bayaq da dediyim kimi, əsasən respublika tabeli şəhərlər olduğundan respublika əhəmiyyətli bir çox sənaye sahələri, sənaye parkları mövcuddur burada və doğru bəndlərimiz 2, 3, 4 olacaq. 5-ə də bir nəzər salaq. Neft emalı müəssisələri, ümumiyyətlə, neft emalı müəssisələri bildiyimiz kimi daha çox neftin çıxarıldığı ərazilərə yaxın bölgələrdə yayılır. Məsələn, bunu əsasən biz, məsələn, biz Sumqayıt ərazisindən bunu məsələn aid eləyə bilsək belə, Mingəçevir ərazisindən bunu aid eləyə bilməyəcəyik. Demək, yanlış bənd kimi olacaq və bizim doğru bəndlərimiz burada 2, 3 və 4 olacaqdır.